Hörmətli teleinternet dinləyiciləri, sizinlə növbəti görüşümüz üçün minnətdarlığımızı bildiririk və növbəti görüşdə sizinlə görüşməli olduğumuz növbəti mövzu vətənimiz Gürcüstanda milli məktəblərimizin problemlərinə bağlı söhbəti ayrılıqda bir neçə faktlar əsasında sizinlə görüşmək istəyirik. Milli məktəblərimizdə yaranmış problemlərlə bağlı biz Maarif təşkilatı və onun əməkdaşları bu məsələdə yardımcı olmaqdan ötəri böyük mənəvi vətənimiz Azərbaycan Respublikasının xaricdə yaşayan azərbaycanlılarla iş üzrə Diaspor Komitəsinin ünvanına xüsusi hazırlanmış məktub müraciət göndərdik. Və həmin problemlərin hər birini ayrı-ayrılıqda bunun necə reallığı var bu problemlərin və bu problemlərdən necə çıxış yolları mümkündür. Bu məsələlərlə bağlı məktubda biz tam mənada əsaslı elmi, hüquqi, istər ölkə daxili və beynəlxalq qanunların müvafiq bəndlərinə istinad edərək məktubu dediyim kimi Azərbaycan Respublikasının xaricdə yaşayan Azərbaycanlılarla İş üzrə Diaspor Komitəsinin ünvanına ünvanladıq və 30 sentyabr 2015-ci ildə bu məktub deməli adı çəkilən komitədə qeydiyyatdan keçdi. Adı çəkilən qeydiyyat təşkilatın Gürcüstan üzrə müvafiq rəhbərləri, müvafiq bu sahə ilə bağlı əlaqəsi olan yoldaşlardan görüş zamanı bir neçə dəfə biz bu məsələləri müzakirə etdik və həmin məsələlərin həllinin bilavasitə təhsil sisteminə aid olduğunu və təhsil sisteminin müvafiq qurumu olan Azərbaycan Respublikasının Təhsil Nazirliyinə məktubu Diaspor Komitəsinin göndərməyi ümumi bir qərar kimi qəbul edildi və Diaspor Komitəsi deməli bizim Gürcüstanda Azərbaycan məktəblərlə bağlı olan problemlərini müvafiq qaydada yanaşmasını və həllinə kömək üçün deməli məktub dekabr ayının 25-də 2015-ci ildə Azərbaycan Təhsil Nazirliyinə göndərildi və qeydiyyatdan keçdi. Həmin məktub 12 bənddən ibarət bizim milli məktəblərimizin problemləri açıqlanmışdı. Və məktub Azərbaycan Təhsil Nazirliyində qeydiyyatda keçərək müvafiq aidiyyəti olan və səlahiyyəti çatan şöbə müdürü Nazirin baş məsləhətçisi və Ümumi Təhsil Məktəbləri üzrə şöbə müdürü İsaq Məmmədova verilmişdi. İsaq Məmmədovla bağlı bizim bir neçə dəfə görüşümüz və məsələ ətrafında, məktəb ətrafında müzakirələr aparıldı və təbii ki, Azərbaycan və Gürcüstan hər biri ayrı-ayrı dövlətdir, suveren dövlətlərdir, onların özlərinin öz coğrafi məkanında hər bir dövlətin özünün təhsillə bağlı öz mexanizmi, öz strateji perspektivi və layihələri mövcuddur. Azərbaycan-Gürcüstan dövlətləri qonşu dövlət olduğuna görə, həmçinin də bizim mənəvi vətənimiz olduğuna görə biz bu məsələnin həllində müəyyən dərəcədə kömək üçün biz addım atmışdıq. İsaq müəllimlə bir neçə dəfə görüşümüz oldu, dediyim kimi. Görüşdə müzakirə zamanı həmin məsələlərin hamısının bir yerdə ardıcılmı və yaxud da müvafiq bir qayda ilə həll olunması məsələsi müzakirəsindən sonra İsaq müəllim məsləhət gördü ki, bu günləri bu ortaya çıxarılan problemlərin ən vacibi milli kadr məsələsinə yardımcı olmaqdır. Və onun məsləhətinlə belə qərar alındı ki, məktub milli kadrla bağlı Təhsil Nazirliyinin, Azərbaycan Təhsil Nazirliyinin ünvanına yeni məktub hazırlansın və təqdim edilsin ki, hələlik biz milli kadrla bağlı müvafiq bir addım ataq. Bu məqsədlə aprel ayının 19-da rəsmi qaydada Maarif Təşkilatı və Maarif Qədirinin rəhbərliyi xüsusi məktub və dediyim kimi, müvafiq qanuna çərçivəsində qanuna uyğunluq bir formada məktubu Azərbaycan
təhsil nazirinin ünvanına ünvanladıq və həmin məktub qeydiyyatdan keçdikdən sonra Ali Məktəblər İdarəsinin rəisi Natiq İbrahimova təqdim edildi. Bir şey də açıqlayayım ki, Natiq İbrahimovla məsələ müzakirə olunarkən onlar Gürcüstanda yaşayan soydaşların və onların milli məktəblərinin problemlərinlə bağlı məsələdə narahat olduqlarını tam mənada biruzə verdilər və onların ümumi belə bir fikri ortaya çıxdı ki, bu məsələ həlli üçün Azərbaycan Təhsil Nazirliyi Azərbaycan Respublikasının Prezidentinin ünvanına məsələnin həlli ilə bağlı və təklif edilən variantın reallaşması üçün məktub hazırlayıb göndərməyi məqsədə uyğun hesab etdilər. Onu da xatırladım ki, məktubun müzakirəsi zamanı hansı layihəni irəli sürülmək məsələsini mən maraqlandım və gündəmdə bu məsələnin bir qədər də qarşılıqlı müzakirəsini apardıq. Qabaqcadan onların fikri belə oldu ki, Gürcüstanda Azərbaycan dil məktəblərdə yaranmış kadr probleminin həlli üçün Bakı Dövlət Universitetinin və yaxud da Azərbaycan Dövlət Pedagoji Universitetinin Qazax şöbəsini açmaq. Yəni, prezidentə göndəriləcək məktubda Azərbaycan Təhsil Nazirinin Ali Məktəblər üzrə rəisinin fikri belə oldu. Dəyərli dinləyicilərə nəzərini bir şey də çatdırım ki, təbii biz onların bu fikrini yəni Azərbaycan Respublikasının xarici yazan Azərbaycanlıların təhsil strategiyasına qarşı çıxa bilmərik. Yəni, hər ölkənin özünün xarici yaşayan Azərbaycanlılar ya millətlə bağlı təhsil strategiyası mövcuddur. Amma Gürcüstan dövlətinin isə təhsil sahəsində strategiyası milli azlıqlarla bağlı əsas həmişə 3 parametr nəzərdə tutulur birinci növbədə. Birincisi, ölkədə yaşayan qeyri-gürcü xalqlar, o cümlədən Azərbaycanlılar, birinci növbədə dövlət dili gürcü dilini bilməlidir. İkincisi, bu ölkənin tarixini bilməlidir. Üçüncüsü, bu ölkənin coğrafiyasını bilməlidir. Yəni, ali təhsil alan hər hansı bir kadr sabah pedagoji sahədə işləyərkən, həmin bu 3 sahəni bilməlidir. Əgər Azərbaycan Respublikasının Təhsil Naziri və Ali Təhsil İdarəsi qarşılarına məqsəd qoyurlarsa ki, göndərilən məktubun, yəni Gürcüstanda Azərbaycan məktəblərinin kadr probleminin həllinə kömək üçün Bakı Dövlət Universitetinin və yaxud da Azərbaycan Dövlət Pedagoji Universitetinin Qazax şöbəsini açılsın və Gürcüstanda 120 məktəbimizin 80 məktəbi orta məktəbdə qutaran məzunları ora yönəltmək, pedagoji təhsil alıb qayıtmaq və işləmək bu problemi zaman-zaman aradan qaldırmaq kimi nəzərdə tutulursa, onda bu da ikinci bir problem ortaya çıxacaq və çıxır da. Əgər məzun oranın diplomunu alırsa, təbii ki, dövlət arasında diplomun tanınması mövcuddur. Amma məzun təhsil alıb Azərbaycan Respublikasının qutarıb, deməli, adı çəkilən şöbədə oxuyub, qutarıb diplomla qaydanda həmin diplomda əlavəsində deməli, gürcü dilini bilməsi, Gürcüstan tarixinin bilməsi, Gürcüstan coğrafiyasının bilməsi haqqında o oxuduğu tələbəlik illər dövründə tədris olunmayıbsa, təhsil almayıbsa, burada ikinci bir problem ortaya çıxır. Və bir diplom əsasında həmin kadrların işləməsi qeyri-müəyyənlik bir hal yaradır. Ona görə də bu əvvəlcədən bax, aparılan söhbətin və problemlərin həlli üçün edilən müraciətin qabaqcadan məzmunu belə ortaya çıxır. Təbii ki, indi biz yaxın vaxtlarda göndərilən və təqdim etdiyimiz məktubun rəsmi sürətdə cavabını biz alacağıq və ictimaiyyətlə bölüşəcəyik.
Bu bir. Digər tərəfdən biz də arz edirik və çalışdığımız odur ki, çox-çox gec də olsa Gürcüstanda Azərbaycan dilli məktəblərin kadr probleminin həllinə heç olmasa müəyyən dərəcədə addım atılsın. Amma addımın atılmağının bünövrəsi eyni zamanda qarşılıqlı olmalıdır. Yəni Gürcüstan dövlətinin, Gürcüstanda yaşayan qeyri-millətlərin təhsillə bağlı strategiyası öz yerini tapmalıdır. Əgər öz yerini tapmayaysa, o vaxtı deməli, o hazırlanan kadrın əhəmiyyəti olmayacaq. Biz birinci növbədə bizi düşündürən məsələlərdən biri budur. Bir şey xatırladım ki, mənim yaxşı yadımdadır ki, Manula daxil olanda, köpünün yanında deməli, Noruz Bayramovun təşkil etdiyi Heydər Əliyev adına Humanitar Universitet var idi. Həmin universitetdə bizim Milli Azərbaycan Dili Məktəblərimizdə Gürcüstan tarixi, Gürcüstan coğrafiyası dərsini deyən deməli, sovet kadrları ki, var idi, onlara kurs açdılar ki, bunlar bu kursu keçsinlər və kursu qutarsınlar, onlara sertifikat verilsin, yəni səlahiyyət verilsin həmin məktəblərdə keçmiş sovet imperiyası dövründə qutaran kadrlar Gürcüstan tarixini, Gürcüstan coğrafiyasını desinlər. Və belə bir addım da atıldı. Lakin həmin addımın atılmasının nəticəsində həmin adı seçilən fənlər üzrə ixtisasçılar sertifikat da verildi. Hətta mətbuatda da bu geniş bir işıqlandırıldı, təmtaraqlı. Amma nəticədə az bir qısa müddətdən sonra həmin o sertifikat almış və Sovet dövründə qutarmış tarix və coğrafiya müəllimlərindən həmin dərslər alındı, milliyyətcə gürcü olan kadrlara verildi və yaxud da sırf gürcü dilini bilən, həmin sahə üzrə gürcü dilini bilən, yəni tarix coğrafiya sahəsində sırf gürcü dilini bilən Azərbaycanın kadrları da həmin saatda qaldı. Yəni bunun özü bir real faktdır ki, deməli, Gürcüstan dövlətinin gürcü azərbaycanlılarla bağlı təhsil sisteminin strategiyasında azərbaycanlıların ali təhsil almış pedagog sahədə işləyən kadrları yenə xatırladıram, üç məsələni dövlət dili, gürcü dilini bilməlidir, onun tarixini bilməlidir, coğrafiyasını bilməlidir. Və bu problem, əgər biz indi yaxın vaxtlarda Azərbaycan Təhsil Nazirliyindən alacağımız cavabla bu söylədiyimiz fikirlərin necə uyğunlaşmağı var, elə də onu biz sizinlə bölüşəcəyik. Sağ olun, növbəti görüşə qədər.